Axşamınız xeyir olsun. STV xəbərin əsas buraxılışı ilə qarşınızdayıq. Beləliklə, yaxın 20 dəqiqə ərzində xəbəriniz olacaq ki, göz idmanı nə üçün lazımdır? Yağlı dərisi olan insanlar hansı xəstəlikdən əziyyət çəkirlər? Ödem nədən xəbər verir? Və digər materiallardan xəbəriniz olacaq. Mütəmadi göz məşqlərinin möcüzələr yaratdığını bilirsiniz. Gözlərin görmə qabiliyyətini yaxşılaşdıran, göz ağrılarını tamamilə yox eləyən məşqləri və onların faydalarını sadalamaqla bitməz. Gündəlik telefon, planşet və kompüterin zərərlərini azaldan göz gimnastikası haqqında daha ətraflı Fərid Yusif məlumat verəcək. Göz ağrısı adətən ya cismin infeksiya və ya travma nəticəsində yaranan qıcıqlama nəticəsində baş verir. Bu tip göz ağrısı tez-tez göz damcıları və ya istirahətlə asanlıqla müalicə olunur. Unutmaq olmaz ki, günümüzdə demək olar ki, 7-dən 77-yə hər kəs telefon, planşet və kompüterdən istifadə edir. Texnikanın inkişafı işlərimizin tez zamanda həll olunmasına kömək eləsə də, bu kimi texnikaların yaydığı şua birbaşa olaraq gözlərin zəifləməsinə səbəb olur. Mütəxəssislər isə bildirir ki, günün müəyyən saatlarında göz idmanı ilə məşğul olmaq gözlərin əzələlərinin inkişafına və görmənin daha yaxşı olmasına köməkliyə eləyəcək. Nəzərinizə çatıraq ki, göz idmanı həm gözə gedən damarların yaxşı fəaliyyətinə, həm də bir çox insanın kompleks bildiyi göz ətrafı qırışların azalmasına kömək eləyir. Biz bilirik ki, idman insanın orqanizminin sağlamlığıdır və harda əzələ varsa onun hərəkəti idman deməkdir. Gözü də idarə edən əzələlər çoxdur. Ən azı bir 6 əzələ biliriksə, biz onun hər zaman hərəkətini istəyərdik. Bəzi pasiyentlər çox sevirlər bunu və deyirlər ki, gözümüzü sağa, sola, yuxarı, aşağı gün ərzində boş olanda hərəkət etdiririk. Biz daha çox nə məsləhət görərdik? Yaxına və uzağa hərəkətlərlə bir-birinə əvəzləsinlər. 20 dəqiqə yaxına baxandan sonra göz əzələləri, tilyar əzələlər yaxına fokuslanır. Tam fotoaparat kimi 20 dəqiqədə uzağa baxsınlar. Ağaçda olan quşlara, çöldə gəzən insanlara və s. və bunu təmiz havada eləsələr daha məsləhətə uyğundur. Gözün dərinliyində meydana gələn göz ağrıları bıçaq batma və ya çırpınma kimi hiss olunur. Bu cür göz ağrıları səbəbindən asılı olaraq müxtəlif idman növü ilə aradan qaldırmaq olur. Gözün yaxşı görməsi üçün boyun əzələlərinin də rolu böyükdür. Göz yaxşı görsün və qan dövranı yaxşı olsun deyə boyun əzələlərini idmanı daha çox məsləhət görərdim. Çünki qamətimiz düzdürsə və boynumuzun hərəkəti normaldırsa, baş beyin qan dövranı normal olur və bu da öz növbəsində əlbəttə gözün qan dövranını bərpa edir. Qeyd edək ki, güclü kimyəvi maddələr, yuyucu vasitələr və ya təmizləyici maddələr tətbiq edərkən gözlərinizi qorumalısınız. Bu kimi maddələrin gözlər təması olarsa, gecikmədən gözlərinizi bol su ilə yumalısınız. Uşağınıza gözlərinə zərər verə biləcək oyuncaq verməkdən çəkinməlisiniz. Övladlarınız daha böyük olsa belə, odlu və ya sümbüllü oyuncaqlar onların gözlərinə zərər verə bilər. Linzalardan istifadə edirsinizsə, gündəlik təmizlik və qulluq işlərinə diqqətlə yerinə yetirməlisiniz. Gözlərinizi dincəlmək üçün vaxtaşırı eynə istifadə etməlisiniz. Göz sağlamlığınız üçün gündə 8 saat keyfiyyətli yuxu almağa diqqət etməlisiniz. Hər 20 dəqiqədən bir gözlərinizi ən azı 20 saniyə ekrandan uzaqlaşdırmalısınız. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər. Dəriniz yağlanır, səbəbini bilmirsiniz. Bəs necə müalicə aparacaqsınız? Bütün bu sualların cavabını Şahnur Qasımova verəcək. Yağlı dəriyə sahib olmaq parlaqlıq, böyük məsamələr, qara nöqtələr və bəzən də sızanaqlarla mübarizə deməkdir. Lakin yağlı dərinin üstünlüklərini unutmamalıyıq. Yağlı dərilər üçün qulluq məhsulları istifadə edərək dəriyə qulluq rutini yaradan və yağlı dərinizdən həzz ala bilərsiniz. Yağlı dəri normal dəridən daha çox dəri yağı istehsal edən dəri növüdür. Dərinin nəm balansı, maddələr mübadiləsi və hormonlar səbəbi ilə dəri daha çox yağ istehsal edə bilər və nəticədə də dəri
dərdə yağlanma yaranır. Bu tip dərilərdə gün ərzində parıltı, məsamələrin genişlənməsi, bu məsamələrin makyaj və kirlə dolması səbəbindən qara nöqtələr və sızanaq kimi dəri problemləri yarana bilər. Yağlı dərini daha yaxından tanımaq üçün dəri niyə yağlanır sualına cavab verək. Dərimiz yaşadığımız iqlimdən və genetik və hormonal səbəblərdən asılı olaraq təbii olaraq yağlı olur. Bu tip dərinin ən böyük problemi həddindən artıq yağ istehsalı və bunun nəticəsində yaranan dəri problemləridir. Dərinin həddindən artıq yağ istehsalı, üzün çox isti su ilə yuyulması, hormonal pozğunluqlar, düzgün olmayan qulluq və dəriyə uyğun olmayan kremlərdən istifadə nəticəsində baş verə bilər. Yağlı dərilərdə daha çox sızanaqlar, aknelər əmələ gəlir ki, burada dəridə məsamələr azalır, sıxlaşır və bakteriyaların inkişafına fəsad yaradır. Beləliklə, ən çox bizdə cavanlarda, yeniyetmələrdə müşahidə olunur. Bunlarda bu yeniyetməlik dövründən əlaqədar olur. Ancaq bizim cavanlarımız bəzən buna fikir vermədən o sızanaqları sıxırlar. Və burada artıq mexaniki zədə yaradırlar. Ona görə vaxtında həkimə müraciət etmək lazımdır. Əgər hormonal problemlə əlaqədardırsa, onda həkim onu nəzərə alacaqdır və ona uyğun olaraq müalicə təyin edəcəkdir. Nəzərinizə çatdıraq ki, yağlı dərinin yaratdığı problemlərdən biri də dəridə sızanaqların yaranmasıdır və yaranan sızanaqlar sonrası ortaya çıxan çatlardır ki, bu kimi çatlar bir çox insanlarda kompleksə səbəb olur. Sadəcə olaraq orada infeksiyanın yaranmasına, yayılmasına səbəb olur. Və orada sıxılma zamanı mexaniki zədə əmələ gəlir və bu zədələr bəzən olur ki, qalıcı olur. Yəni ki, sağalması çox uzun müddət çəkir. İnfeksiyanın yayılmasına, dəridə, məsələn, bir nöqtədə varsa da, ya iki nöqtədə sızanaq varsa da, sıxıldıqda orada olan infeksiya yayılır, bütün üz nahiyəsində artıq sızanaqlar əmələ gəlir. Qeyd edək ki, hansı dəri tipinə sahib olmağınızdan asılı olmayaraq günəş kreminən istifadə mütləqdir. Yağlı dərisi olan insanlar günəş kreminin dərisini daha da yağlı edəcəyini düşünərək bu addımı bəyənmirlər. Ancaq yağlılığa səbəb olmayan, lakin tutqunlaşdırıcı təsir göstərən günəş kremləri çox yaxşı nəticə verir. Bu kimi kremləri həm tək başına, həm də makiyaj altından asanlıqla tətbiq edə bilərsiniz. Nəzərinizə çatdıraq ki, yağlı dərilər üçün düzgün qulluq vasitələrini seçərək yağlı dərilər üçün qulluq rutini yarada və müntəzəm olaraq tətbiq etsəz dərinizdəki yağlılıqdan və onun gətirdiyi dəri problemlərindən xilas ola bilərsiniz. Fərid Yusif, Ramin Ağayev, STV Xəbər. Xüsusi qayğıya ehtiyacı olan insanlara vaxt ayırmaq, diqqət ayırmaq hər birimizin borcudur. Bəs bu borcu kimlər yerinə yetirir? Ümumiyyətlə, xüsusi qayğıya ehtiyacı olan insanlarla necə davranmaq lazımdır? Daha ətraflı materialda. Xüsusi qayğıya ehtiyacı olan istər fiziki, istərsə də sağlamlığında hər hansı bir problemi olan insanlara hər zaman dəstək göstərmək, qayğı ilə yanaşmaq fərd olaraq hər birimizin insanlıq borcudur. Bu borcu xatırlatmaq, onların vaxtında müayinə və müalicələrini həyata keçirmək bizim üçün nə qədər dəyərli olduqlarını göstərmək məqsədi ilə ölkəmizdə tez-tez tədbirlər keçirilir. Bu tədbirlərdən biri də Ümid Yeri Uşaq Sığınacağında baş tutub. Xüsusi qayğıya ehtiyacı olan şəxslərin sağlamlığı ilə bağlı problemləri erkən aşkarlamaq və ağırlaşmaların qarşısını vaxtında almaq məqsədi ilə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin təşəbbüsü ilə uşaq və qadınların sağlamlığının ümumi vəziyyətlərinin dəyərləndirilməsi üçün laborator analizləri aparılıb. Uşaqları hansı müayinələrdən keçirdiniz? Burun, qulaq, boğaz həkimiyəm mən. Bütün uşaqları demək olar ki, 31 uşağı artıq keçirmişik müayinədən. Hamısının burun, qulaq, boğaz sahəsində şikayətlərini dinləmişik, yoxlamışıq. Doktor, hazırda uşaqda hansı müayinəni aparırsınız və nə kimi problemlər aşkarlanır? 8 sayılı uşaq poliklinikasının həkimi Süleymanova Sevinç. Biz bugün icbari sığortanın xeyriyyə aksiyasında iştirak elədik, bütün uşaqları müayinə elədik. Müxtəlif xəstəliklər aşkar edildi, həm somatik xəstəliklər, həm lazım olanları dar ixtisas həkimlərinə yönləndirdik. Bəzi uşaqlarda dəri xəstəlikləri və bunların müalicəsini həyata keçirdik.
Qeyd edək ki, laborator analizləri nəticələrinə əsasən bəzi şəxslərdə vitamin D defisiti müşahidə olunub. Nəticələrə əsasən həmin şəxslərə stasionar müayinə və müalicə təyin edilib. Müayinədən keçən şəxslərin bir qismində adenoid hipertrofiyası, xroniki tonizilit, ürək ritminin pozuntuları da aşkarlanıb. Bu dəfəki aksiyada bizim 4 sığınacaqda tibbi müayinə təşkil olunmuşdur. Tibbi müayinə zamanı 200-ə yaxın insanlar tibbi müayinədən keçmişdir. Tibbi müayinə zamanı terapevtlər, kardioloqlar, psixiatrlar, infeksionistlər, oftalmoloqlar, ginekoloqlar, dermatoloqlar iştirak etmişdilər və bu insanlar hamısı bu müayinələrdən keçmişdir. Ambulator müalicəyə ehtiyac olan insanların isə müalicəsi məskunlaşdığı sığınacaqlarda davam etdiriləcək. Aksiyada iştirak edən şəxslər agentliyin dəstəyi ilə adiyyəti üzrə əməliyyat və müalicələrə yönləndiriliblər. 4 ay öncə keçirilən müayinə və müalicələrin nəticəsində aşkarlanan dəri xəstəliklərinin sayında təkrar müayinələr zamanı sevindirici haldır ki, azalmalar müşahidə olunub. Müayinə edilmiş şəxslər nəticələrə əsasən həkim təyinatına uyğun dərman preparatları ilə ödənişsiz təmin ediliblər. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Üzdə, əllərdə, ayaqlarda rastlanan ödəm. Ağır xəstəliklərdən düzgün qidalanmamağa qədər çox geniş səbəbləri var. Hətta deyim ki, ürək xəstəlikləri, ürək çatışmazlığı zamanı da ödəm yarana bilər. Bu zaman ürəyin fəaliyyəti, yığılma gücü azaldığı üçün qanın orqanizmi dövr etməsini təmin edə bilmir. Ödəmin daha ətraflı səbəbləri materialda. Ödəm xəstəliyi bədən toxumalarında normal miqdardan daha çox mayenin yığılmasıdır. Dəridə və digər toxumalarda hüceyrələr arasındakı boşluqlarda maye yığıldıqda ödəm meydana gəlir. Ödəmin daha çox görüldüyü yer ayaqlar, qollar və əllərdir. Bu əlamətlər şişliklə müşahidə olunan sağlamlıq problemlidir. Bu sağlıq problemi kiçik bir sahəyə və ya bütün bədənə təsir edə bilər. Demək olar ki, xəstəlik bədənin hər yerində yarana bilir. Ödəmin əmələ gəlməsi adətən oturaq həyat tərzi keçirənlər, istifadə edilən dərman ürək, qaraciyər, böyrək və digər xəstəliklərdən qaynaqlanır. Ödəmin bir çox səbəbləri var. Əsas daha çox gördüyümüz 40 yaş üzəri insanlarda ürək damar çatışmazlığının əlamətləri olan aşağı ətraflarda, yəni ayaqlarda ödəmlərin olmasıdır. Bu ödəmlər simmetrik və asimmetrik ola bilər. Yəni, məsələn, hər iki ayaqda eyni dərəcədə bir şişkinlik varsa, bu aşağı ətraflarda xüsusilə də ürək damar çatışmazlığına bağlı bir ödəm olur simmetrik olaraq. Biz həmin ayağa medial hissəsinə bir barmaqla birinci saniyə basıb saxladıqda, ödəm yeri qalır və bir 8-10 saniyə düzəlmiş olur. Burada orqanizmdə maye balansının pozulduğu üçün damarlardakı olan qanın və plazma hissəsinin damar divarının zədələnməsi fonunda ətraf toxumalara axmasını görürük. Damardan gedən qan ətraf toxumalara yığılır və nəticədə ayaqlarda ödəmlər olur. Xəstəlik müalicə edilmədikdə arteriyaların, damarların, oynaqların və ya əzəllərin elastikliyinin azalmasına, nahiyədə sərtliyə, dəri xorası riskinin artmasına, toxuma təbəqələri arasındakı çapıqlara, qan dövranının azalmasına, dərinin qaşınmasına gətirib çıxarır. Bundan əlavə, pasiyent yeriməkdə çətinlik çəkə bilər. Ödəm riskini minimuma endirmək üçün insan kifayət qədər su istehlak etməlidir. Faydalı olsa da, artıq miqdarda protein və süd məhsulları istehlak edildikdə ödəm riski artır. Ödəmin əmələ gəlməsində insan çəkisi də mühüm rol oynayır. Çəki artdıqca damarlardan qan dövranının sürəti azalır, maye balansı pozulur. Bəzən olur asimmetrik, yəni bir ayaqda var şişkinlik, bir ayaqda yoxdur. Bu ayağın həmin damarların tromb xəstəliyinə bağlı ola bilər və yaxud da ki, böyrək mənşəli xəstəliklərə bağlı ola bilər ki, bu da ödəmlərə gətirib çıxarır. Eyni zamanda qızıl yel dediyimiz selulit xəstəliyi vardır ki, dərinin bir iltihab, yumşaq toxmasının iltihabıdır. Bu da ayaqda bəzən çox zaman tək ayaqda olur, amma bəzən də ola bilər ki, iki ayağın ikisində də bu infeksiya görülsün və bu da ödəmlərə səbəb ola bilər. Bir də angionevrotik ödəmlər var, yəni allergik mənşəli ödəmlər. Burada artıq ətraflarda deyil, bütün bədəndə ağız, dil, qulaqların şişməsi və hətta kvink ödəmimiz dediyimiz dilin daha çox şişib çölə çıxması tənəffüs çatışmazlığına gətirib çıxara bilən bir fəsadlar verə bilər.
Bir sözlə, insan qidalanmasına diqqət etməli, həmçinin idmanla məşğul olmalıdır. Xəstəliyin müalicəsinə gəlincə isə öncə xəstəliyin səbəbləri aradan qaldırılır. Əgər xəstəlik ürək damarlarından qaynaqlanırsa, o zaman elektrokardioqrami, exokardiografiya, qanda istər laxtalanma, istərsə də xolesterinin balansına baxmaq lazımdır. Allergik və ya böyrəklərdən qaynaqlanırsa, o zaman allergeni təsbit edib onun müalicəsi aparılmalıdır. Şahnun Qasımova, Səbuhi Mustafayev, İstəvə Xəbər. Beyni qocalıb. Yəqin ki, bütün sözləri buna görə xatırlamır. Çox vaxt deyirik bu sözləri və düşünür ki, beyin qocalması ümumiyyətlə yaşla əlaqəlidir. Amma mütəxəssislər belə demirlər, sən demə, beynin qocalmasının yaşa heç də aidiyyatı yox olmuş. Beynimizin qocalmaması üçün nə etməliyik? Bax, bu sualın cavabı materialdan. Məşhur neyrocərrah Arnold Seminovich ömrünü beyin öyrənməyə həsr edib. Onlarla beyin əməliyyatı eləyən cərrah öz gözləri ilə müxtəlif beyinlərin quruluşunu və başın içində nələrin baş verdiyini görüb. Onun təbirincə desək, beynin qocalması ilə bağlı maraqlı mülahizələri var. Həkim beynin əzəlli orqan olduğu üçün daim məşğul olmağa ehtiyac duyduğunu bildirib. Beyin də ürək kimi əzəli orqanıdır. O, müntəzəm, hətta bədəndən də çox məşq, yüklənmə, tapşırıqlara ehtiyac duyur. Çox insan fiziki aktivliklə kifayətlərini beynin öz-özünə yetərli olduğunu düşünür, amma bu belə deyil. Az oxuyanlar, az təhlil edənlər intellektual tapşırıqlar etmirlər, yaddaş düşüncəni məşq etdirmirlər və ya əksinə beynə lazımı istirahəti vermirlər. Yaş ötdükcə insanlarda diqqəti cəmləməkdə, informasiyanı qəbul edib yadda saxlamaqda çətinliklər yaranır. Elementar sözləri belə fikirləşib deyirik. İnsan bu halı ilə barışır, hər şeyi qocalığın, yaşın üzərinə yıxır. Amma beyin üçün yaş amili yoxdur. Siz onu 80 yaşında da aktiv və iti saxlaya bilərsiniz. Beynin qocalması, kütləşməsi qeyri-düzgün həyat tərzinin nəticəsidir. Bizim beynimiz elastikdir və istənilən yaşda bu elastikliyin ömrünü uzada bilərsiniz. Tibbi sözlə desək, beyin neyroplastikdir. Yaşlanma ilə əlaqədar beynin dəyişməsi əsrlərdir söylənilən yanlış fikirdir. Beyin elastikliyi o zaman itir ki, biz onun qorunması üçün heç nə eləmirik. Beyni gənc saxlamaq üçün müntəzəm olaraq oxumaq, yazmaq, müşahidə etmək, saymaq, riyazi misallar etmək lazımdır. Beynə müntəzəm olaraq yeni biliklər, informasiyalar vermək, ona düşünmək üçün material təqdim etmək lazımdır. Yeni dil öyrənmək onun aktivliyini artırır. Beyin oksigeni çox sevir. Onu gənc saxlamaq üçün meşədə, çöldə, dağlarda, dəniz kənarında çox olmaq lazımdır. Açıq havada, təbiətdə gəzin, idman eləyin. Beynə lazımı qədər oksigen verin. Bu onun hüceyrələrini yeniləyir, bərpa eləyir. Qan dövranı artır, toksin yuyulur. Ofis işində çalışanlar, qapalı yerdə kitab oxuyanlar, əgər açıq havada olmurlarsa, onların da beyni qocalır. Mütləq həftə sonları və tətilinizi şəhərdən uzaqda keçirin. Boş vaxtınız olan kimi gəzin, crossword edin və ya çoxlu yeni sözlər öyrənin. Hesablamada kalkulyatordan yox, beyindən istifadə edin. Fərid Yusif, STV Xəbər. Beyin əməliyyatlarını süni intellekt icra eləyəcək. Britaniyanın aparıcı neyrocərrahları bildirirlər ki, 2 il ərzində süni intellektdən istifadə edərək beyin əməliyyatı aparılması mümkün ola bilər ki, bu da neyrocərrahiyyəni daha təhlükəsiz və effektiv edir. Təcrübəli cərrahlar daha dəqiq beyin əməliyyatı aparmaq məqsədi ilə AI texnologiyası ilə işləyirlər. London Universitetinin kollecində işlənib hazırlanmış və süni intellekt vasitəsilə keçiriləcək əməliyyat kiçik şişləri və beynin mərkəzindəki qan damarları kimi kritik strukturları aşkar edir. Britaniya hökuməti hesab edir ki, bu metod neyrocərrahiyyə sahəsində mühüm addım olacaq. Beyin cərrahiyyəsi dəqiqlik tələb edən və zəhmətli əməliyyatdır. Belə ki, cəmi 1 millimetrlik şişi yanlış yoldan çıxarmaq xəstəni dərhal öldürə bilər. Beynin mərkəzində yerləşən üzüm ölçüsündə olan hipofiz vəzini zədələməkdən də çəkinmək vacibdir. O, orqanizmin bütün hormonlarını idarə edir və onunla bağlı hər hansı bir problem körluğa gətirib çıxara bilər. Britaniya Milli Nevrologiya və Neyrocərrahiyyə Xəstəxanasının məsləhətçisi neyrocərrah Hani Markus deyir ki, əgər əməliyyat zamanı kiçik hərəkətlər etsəz, o zaman şişi kifayət qədər çıxarmamaq riskiniz var. Əksinə, çox böyük, sadə əməliyyat aparsaz,
Bu, həqiqətən beynin vacib strukturuna zərər verə bilər. Süni intellekt sistemi bu hipofizi cərrahiyyəsini 200-dən çox videosunu təhlil edib və 10 ay ərzində cərrahın 10 il qazanacağı təcrübə səviyyəsinə çatıb. Mənim kimi cərrahlar hətta çox təcrübəli olsaz belə, süni intellektin köməyi ilə bu sərhədi tapmaq üçün daha yaxşı iş görə bilərlər, deyə Markus vurğulayıb. Onun sözlərinə görə, neyrocərrahlar bir neçə ildən sonra hər hansı bir insanın indiyə qədər görmədiyi və ya görə bilmədiyi daha çox əməliyyatı yerinə yetirəcək AI sisteminə sahib ola bilərlər. AI eyni zamanda cərrahları beynin lazımi nöqtəsinə daha tez yönəldəcək və əməliyyatın hansı mərhələdə olmasını müəyyən edəcək. Bilmirəm, əslində bu texnologiyaların tətbiqi nə verəcək bizə? Hər halda neyrocərrahlar bu tətbiqlərdən çox razıdırlar. Belə çıxır ki, müəyyən müddətdən sonra bütün əməliyyatları da elə onlar eləyəcəklər. Artıq bəlkə həkimlərə də ehtiyac qalmayacaq. Bugünü bizdən bu qədər deyirəm. Sabah yenə eyni saatda, eyni məkanda görüşmə müdürləm. Özünüzə və yaxınlarınıza yaxşı baxın.